Azərbaycanda tələbə inşaat dəstələri yaradılmalıdır. Azərbaycan gənci Qarabağda canından keçə bilir. Niyə Qarabağa gedib könüllü işləməsinlər? Bu fikirləri deputat Aqil Abbas Milli Məclisin iclasında deyib. Təbii ki, tələbələrin quruculuq işlərinə cəlbi təcrübədə rast gəlinən halda, Sovet dönəmində universitetlərdə təhsil alan gənclərin bu kimi işlərdə iştirakını xatırlayırıq. Dünyada da belə təcrübəyə rast gəlinir. Müasir dövrdə də belə misallar çəkmək olar. Misal üçün Amerika Birləşmiş Ştatlarında belə proqramlar var. Dünyanın müxtəlif ölkələrindən gənclər, tələbələr cəlb olunur. Bu proqramın adı Work and Travel-dır. Həm deməli işləmək, həm səyahət etmək və müxtəlif dünyanın müxtəlif yerlərindən gənclər, tələbələr yay aylarında xüsusilə gedirlər, müxtəlif işlərlə məşğul olurlar, həm təcrübə yığırlar, həm o mühiti görürlər, yeni bir dünya ilə tanış olurlar. Bax, belə misallar çəkmək olar. Dünyanın müxtəlif ölkələrindən də hamısı haqqında məlumat verə bilmərəm. Yəqin ki, belə proqramlar, mübadilə proqramları mövcuddur. Nurəddin Mehdiyevin sözlərinə görə bu ideyanı gerçəkləşdirərkən tələbələrin təhsil məsələlərini də nəzərə almaq lazımdır. İlkin mərhələdə yalnız uyğun ixtisaslı tələbələrin əməyindən yararlanmaq olar. O baxımdan mən hesab edirəm ki, ən azından bu məsələyə tutaq ki, tələbələri cəlb edilmiş isə uyğun ixtisas sahibi olan tələbələr, misal üçün inşaat mühəndislər universitetində və ya texniki peşələrdə və yaxud da tutaq ki, IT, İKT sahələrində təhsil alan savadlı ixtisaslaşmış tələbələri hansısa bir prosesə kömək eləmək üçün cəlb eləmək olar. Yalnız ixtisaslaşmış. Çünki hansısa bir humanitar bir sahədə istiqamət üzrə tədris alan tələbə hansısa bir tikinti quraşdırma işlə nə dərəcədə effektiv məşğul olacaq və nəyə kömək eləyə biləcək? 44 günlük zəfərin qazanılmasında gənclərimizin böyük rolu oldu. Könüllü surətdə ordu sıralarına yazılan bu gənclər Qarabağın bərpasında da canla başla iştirak edərlər. Sadəcə olaraq bu fəaliyyətin tənzimlənməsi üçün təhlükəsizlik məsələləri nəzərə alınmalı və tələbə əməyi düzgün istiqamətləndirilməlidir.